Sence yazıcı bu eseri biz niye yazdık? Mana bu əsəri həmişə bir-birini sevməyə görə yazıb, qardaşlarından ümidi kəsməməyi, həmişə qardaşını sevməyi, ona dayaq olmağa görə yazıb. O hekayədə mənimlə gəlir ki, ümidi təmsil edir. Planetinin çox kiçik olmasına baxmayaraq, o hər gün, əslində gün də demək olmaz, amma onun planetində hər gün o işığı yandırır. Sən hansı bacarığına, qabiliyyətini insanlara təmənnasız öyrətmək istəyərsən? Mən hansı qabiliyyətlərimi? Məsələn, mən evdə bir çox işlər görə bilirəm. Məsələn, ev süpürməkdir, yemək pişirməkdir. Məsələn, yemək pişirməyi paylaşa bilərəm. Çəkdiyi qoyun şəklində də qəlbi ilə baxırdı da. Hər şey qəlbi ilə baxdığına görə həqiqəti görə bilirdi. Yəni, hal-hazırda məqsədin nədir? Onu çox istəyirsən, məsələn, eləmək. Mən istəyirəm, oxuyum, həkim olum və hamına kömək edim, yaxşılıq edim hər kəsə. Mənim elə adam var ki, deyir, mən yaxşılıq əmək üçün pulum olmalıdır, sehrim olmalıdır, nə bilirəm, var dövlətim olmalıdır, amma xeyr mənim, öz əlində olanlarla da yaxşılıq eləmək var. Ki, insan özünə bir cığır açdıqdan sonra həmin insanlar ondan yararlananda yenidən bir cığır yaranır. Və ən sonuncu sual, sağa növbəki həyatdan sən nədər çıxartdın? Anla kimi bir yerdə yaşayanda həmişə çalışdığımız qədər bir-birimizə bağlı yaşamalıyıq. Bu, həmizin yaşadığımız həyat üçün də keçərlidir. Çünki biz həyatda da həmişə birlik olmalıyıq ki, heç kimizə gücələnməz. Səmimiyyət nədir? Mənim səmimiyyət insana utanmadan doğru söyləyirsən. Digər analı atalı böyüyən uşaqların yəni dipçədə gül kimi təsvir olmağı var idi və yəni bizim kimi uşaqların isə həyat şəraitində çətinliklərlə böyüyən gül kimi təsvir etmişdilər. Əslində bu da belədir, yəni dipçəyi qayğı ilə böyüdürük, bütün hər şeyini ona özümüz veririk, amma təbiətdə böyüyən çiçəyi isə tamamilə Allah təmin edir. Nə öyrəndin o kitabda? Kitabda öyrəndim ki, nə qədər çətinliklə üzləsən də, sən bir olmalısan, çətinliklərə sinə gəlməlisən, çətinlikləri keçməlisən. Bunun adı səncə yenilir pək görcüqanı deyil ha? Təfəkkür özdə kitabın içində düşünmək mənasını kəsb edirdi. Aha. Mən də bu yoldan çıxsam əslində. Bu kitab bizə bir çox şeyi müşahidə edib, düşünüb və onun nəticəsində nələr əldə etdiyimizi göstərdi. O sadəcə paylaşmaq istəyirdi bildiklərini, onların da öyrənməsini. Həyatlarını sadəcə yemək tapmaqla mənasız keçirməmələrini istəyirdi. Mən də Jonathanın yerinə olsam, elə eləyərdim. Çünki təkcə sənin bilməyin onsuz da üstünlük deyil. Bəli, ilham verdi. Mən oradan öyrəndim ki, hər şeyi yemək üçün eləməməliyik, başqalarına faydalı olmalıyıq, daim özümüzü düşünməməliyik. Çünki heç kəsə fayda ola bilməyən insanlar canlı ölürlərdir. Siz Aşıqlanma, Balaca Şəhzadəsizdə. Amin, bəs bir də sonuncu sual verim. Sual səncə nədir? Mənim sual öyrənmək istədiyin bir şey. Çətinliyə düşəndə hansı yoldan, hansı işıqdan istifadə edirsən? Allaha dua etməyin, mənə. Cığır özündən sonra gələnlərə xeyir qapısına açılan yoldur. Onda məsəl üçün, daş nədir, gül nədir? Gülü mən Quran kimi, daşı da günahlar kimi görürəm. Doğru yol, yəni bizi qaranlıqdan aydınlığa çıxaram. Mənim təfəkkür cığırımda ən çox istəyirəm, birinci hissədə anaya kömək oldu.
Ha, sen orada ne öğrendin? Öğrendim ki, həmişə anlaya çömə çəkmək lazımdır. Anlaya pulla çömə çəkmək lazım deyil. Onlar qağayda bir ışıq gördülər ki, və o hansı hissi idi onlarda? Əmin amanlıq hissi idi səhv eləmirəmsə. Savannaya qayıdışda ən çox sevdiyin obraz hansıydı? Mənə Savannaya qayıdışda ən çox sevdiyim obraz Ellen idi. Aha, niyə? Mənə çünki o üç uşaqla tək başına həyatın necə olduğunu öyrətmişdi. Belə bir insanlar da vardır ki, öz uşaqlarına tək baxırlar, ailə başlıqlarını itiriblər, tək baxırlar və orada da bunun buradakı hekayə kimi ola bilər. Mənim ilk sualım belə olub. Deyəsən, bunu da elə kitabdan özümə görə götürmüşəm. Yazmışam ki, həyatda tutduğum mövqə nədir? Cavab tapmasan buna? Hələ mən düşünürəm ki, o sualı hər il bu sualı özümə verərək yeni cavablar tapacağımı düşünürəm.